Qobustan Sündü Ximilli avtomobil yolunun 2-ci kilometrliyində də qəza baş verib. Cəyirli kənd sakini 35 yaşlı Neymət Abdullayevin idarə etdiyi VAZ 2107 ilə Mercedes markalı maşın toqquşub. Zərbənin təsirindən VAZ 2107 yoldan çıxaraq aşıb. Sürücüsü Neymət Abdullayev və onun həyat yoldaşı 35 yaşlı İlhamə Abdullayeva, oğlu 7 yaşlı Ayxan Abdüləliyev və avtomobildə olan digər sərnişin qohumları 42 yaşlı Mahruh Məcidova ağır bədən xəsarətləri alıblar. Vəziyyətləri ağır olan yaralılar Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.